Mən Vahid Əlioğlu Şahbuz rayonunun Keçil kəndində anadan olmuşam. Gözümü açıb atam anamla maldarlıq saxlamağı görmüşəm. Yaz başları dağlıqlarda otarırıq, qışda tövlədə saxlayırıq və bunların bəslənməyinə dağlardan biçilən otla bəsləyirik. Və arpaza da alırıq, bulqur təyləyirik. Otun üstündən tökürük, onlar qulluğuna yaxşı baxırıq da. Dağlardan biçib gətiririk, saman alırıq, yəni yonca alırıq. Bizlərdə yəni əkin yeri yoxdur. Bizim dağların demək olar ki, hər biri otu dərmandır. Yəni bunların hamısından da mallar, maldır, heyvandır. Bunlar yəni bunlardan dərib yeyir. Südü də çox keyfiyyətlidir, əti də keyfiyyətlidir. Bizdə dağlarda hər cürə ot var. İyul ayına keçəndə ot biçimi gəlir. Şükür Allah ki, dövlətimiz qəşək şərait yaradıbdır. Jatqamız var. Jatqanla da biçirik. Bu son illərdədir jatqanla. Yəni dağlardan biçirik. Kərənti deyirik biz. Yəni kərənti ilə də biçirik. Pres də vurdururuq, xorum da eləyirik. Yəni belə də hər bir yəni çətinliyin öhdəsindən şükür gələ bilirik. Əziyyət çəkməsən, nəsə götürə bilməsən. Çünki əziyyət çəkirik, əziyyətimizin də bəhrəsini şükür görürük. Hər şey insanın özündən asılıdır. Çünki tək deyiləm mən. Atam da, anam da, yoldaşım da kömək eləyirlər. Yəni tək deyiləm. Bunların hamısının köməkliyindən şükür saxlaya bilirik. Öhdəsindən gələ bilirik. Dağlarda otarmağına gedəndə atam da kömək eləyir, özüm də gedirəm. Sağım vaxtı yoldaşım da kömək eləyir, anam da kömək eləyir. Yəni tezdəndən saat 4-dən dururlar. Əziyyətinə baxmayaraq, yuxusuz qalmağına baxmayaraq. Dururlar sağına, sağırlar, gətirirlər. Çətindir. Çünki elə olur ki, dənənə boranı olur, da belə yağışı olur. Bunlara baxmayaraq biz bunun öhdəsindən gələ bilirik. Bu çətinliyə baxmayaraq, əlbəttə vaxtında qulluq eləmək lazımdır çünki. Bizim malları şükür ki, yaxşıdır. Yəni, hər bir peyvənti vırılır. Baytarlar tərəfindən gəlirlər, sağ olsunlar, qəşək qulluq eləyirlər. Yəni, çətinliyimiz yoxdur. Dağları aparırıq, çimən yurt deyirik, aparıyoruz. Davalan deyirik, nəm Camal qalası, Ağabba deyirik, nəm Gürülü Güney, belə də avluqdur. Beləncə yerlərdə otarıq. Yəni, əziyyətinə baxmayırıq, çünki dağlıq çox sərtdir. Bunlardan sərt olmağına baxmayırıq, şükür ki, saxlaya bilirik də. Hətta qalırsansa, nə saxlasın, xeyrin görə bilərsən. Ucqar dağ kəndidir. Yəni, bu kətdən də
kənarda yoxdur da, axırıncı kənd Keçili kəndidir. Yəni, bura çox çətindir. Bu çətinliyə baxmayaraq, yenə də denənə şükür saxlayırıq. Bu kəndin hamısı mal saxlayır, amma zəhmətkeş kənddir bu kənd. Mart ayı qutarır, may ayına gələndə bizdə dağlarda qar əriyir. Yaz başı olanda, yəni otu qutaran olanda götürür, aparır aran tərəflərə. Aparır oralarda saxlayır. Yəni buralarda dağların qarı əriyəndən sonra çıxırlar dağlara, yaylaqlara deyirik. Yəni 10 nəfər, 8 nəfər bu beləncə yığılırlar. Aparırlar heyvandarlığı, dağlarda saxlayırlar quzuları. Bunları bəsləyəndən sonra, satım vaxtı gələndə, satdığın satırlar, saxladıqlarını da saxlayırlar. Biz təsərrüfatımızın başında sevə-sevə dururuq. Çünki bunlardan bəhrələnirik. Maldır, heyvandır, bunları sevə-sevə qulluq eləyirik. Yaz gəlir, malımızla, heyvanımızla, saat 4-də, 5-də dururuq, əziyyət çəkirik, sağırıq, qar olsun, yağış olsun, hamısın bizim canımızdan çıxır, qəşək məhsullarımız var, şorkərə eləyirik, sarı yağ tuturuq, pənir veririk, hamısı qəşək qaydadır, sarı yağı sağırıq maldan heyvanla, veririk maaşına, onun südünü ayrı götürürük, xamasını ayrı götürürük, yağın əridirik, sarı yağ eləyirik, belə belə. Maldan da sağırıq, heyvanla da sağırıq. Ən gözəli inək yağıdır. Arımız da var, məhsulunda özüm tuturam, bax balımız da var, şorkərəmiz də var, sarı yağımız da var, qurudumuz da var, süd, qatıq, hər şeydən məhsuldarıq. Heç kimlə heç nə almırıq, öz məhsulumuzu yeyirik, özümüz tuturuq, hamısı qaydasında. Qurudu da faiz tuturuq, qatıq eləyirik, onu ovcumuzla belə-belə hərəkət eləyirik, qoyuruq, badın üstləri orada quruyur. Kişi salırıq qaba, o həll olur, onu soğandaq eləyirik. Sar köy verərək, gətiririk, yeyirlər. Zəhmət geç aləyək. Gedirik kəfşənlə də otarırıq, gətiririk, sağırıq. Heyvanımızı, malımızı ötürürük, gedir. Axşam saat 8-də, 9-da gəlir. Yoldaşım aparır, otarır, gətirir, məhsuldarlığı biz eləyirik. Mənim 58 yaşım var, yoldaşımın 60 yaşı var. Bu qoca vaxtımızda hələ məhsuldarlıqla hərəkət edib işləyirik. Özümüz qazanıb, özümüz yeyirik. Bizim məhsulumuz çox gözəldir. Çoxlu zəhmət çəkirik. Burdan evdən çıxır heyvanımız. Gedir Ağluğa, Camal qalasına, Ağabbıya,
çimən yurdu, oraları otarır, hamısını sarı çiçəyimlə yer gəlir, o məhsulu biz tuturuq. Panirləri yığıram, oğlum aparsın, versin dükkana. Öz məhsulumuzdur, özümüz tuturuq. Dadda duzdur panirdir. Bir alan, beş də alır. Öz məhsulumuzdur, öz qazancımızdır. Əziyyət çəkibirik. Necə yeməlidir. Çox gözəl, çox gözəl. Vahir, cəbini aparcına ver tükana, var orada sat işte. Öz halımız Məhsulları şəhərə də aparırıq, bazarda da satırıq, kənd mərkəzlərində təsərrüfat məhsulları götürürlər, buralarda da satırıq, yəni bazara da çıxardırıq. Peynir aparırıq, şorkərə aparırıq, qatıq aparırıq, yağ aparırıq. Bunların hamısından istifadə eləyənləri üçün aparırıq. Keç peyniri aparırıq, ən çox onları alırlar, bəyənirlər, yəni qəşəkdir. Festivallara da çıxardırıq, ən çox keç peynirini bəyənirlər. Yəni, təmizdir, gözəldir. Həftə bazarına da aparırıq, yarmarkaya da aparırıq və beləncə aparıb sata bilirik.